Aparıb sənə tanış. O bir tərəflərə əlim bir aparsın sən gəlsin. Sonra tanımıram da tezsiz. Əhmətli bir də üzr istəyirəm. Bayaq ki yazan fikrinə qayıdıram əli verinə. Bu əli verinə. Baxın bunun əllərinə. Bu əldən hər ki xanımda olmur. Necədir ki əli olur? Topuş, qəşəyi, balaca. Niyə xanımda olmur? Niyə xanımlar da olmuş? Mən piyanina ifa edirəm. Hər qonaq gələndə kişirliyə eləmək istəyirsən, amma bizim ekran qarşısında nə qədər tanışır xanımlar. Sən niyə üzürsən? Şeylər yazmışsan, öpürəm o əllər. O başqa məsələ. Vaxt gələcək, vaxt gələcək, illər ötəcək. Qulaq, inanın mənə, mən həyatda olmayacaq, mən onu görməyəcəm. Amma o kitab öz yerini tapacaq, o sözlər, o mənalar. Bugün biz, bəli, tapacaq. Verin başlayalım, Ahırda Erdən indi bəhmədə keçdi. Ha o təbə keçdi, ha bu təbə keçdi. Ya birisi nə edirəm? Ciddi oturub cəmatı düşündürən şeyriyəz belə deyir. Bilsiniz, bunlar satiradır hamısı. S harfi yoxdur orada. Özür əsəbləşik. S hər yerdə var.